heç nə doğmalarınla keçirilən vaxt qədər dəyərli ola bilməz. Amma Albalı Plusla sən həyatının hər saniyəsini daha da xoşbəxt edə bilərsən. Öz övladının sevinç dolu üzünü görməkdən gözəl, heç nə yoxdur dünyada. Mən onun qayğısız uşaqlıq keçirməsini istəyirəm. Həyat yoldaşını gözəl sürprizlər etmək, xoşbəxtlikdir. Mən onun hər gününü sevinclə bəzəmək istəyirəm. Ananın arzusunu yerinə yetirmək, bu his heç nə ilə müqayisə oluna bilməz. Axı analar buna hər kəsdən çox layiqdirlər. Bu, mənim qartımdır. Albalı Plus, hamı üçün əl çatan, istifadəsi sadə və arzuların həyata keçməsinin rahat yolu. Albalı Plus, arzuları reallaşdıran qart.